Saatın səsi yoxluğun, pəncərə, qapı, dörd divar. Yerləşmir yazıya, sözə, belə də darıxmaq olar. Səni anladığım günə, söyə-söyə darıxıram. Olmasaydın darıxmazdım, varsan deyə darıxıram. Evdə, eşikdə, yuxuda darıxıram səhər, axşam. Darıxmaqdır işim peşəm. Bircə bazar günü boşam. Saatın səsi yoxluğun. Bir mən bir də ki ağ varaq. Bezmişəm tək darıxmaqdan. Dur gəl, dur gəl, bir yerdə darıxaq.